Dünyada sayı ve qeyrəti en az olan 3 millet var. Rus, Ərəb, Fars. Hatta Ermənilər belə onlardan qeyrətlidir. Heç olmasa gözleri ancaq Qarabağ istiqamətinə bərəlib. İran, Azərbaycan da daxil bütün İslam dünyasını hədəfləyib. Bədəvilikdən Vəhabiliyə qədər inkişaf edən çöl qurbağa ərəbləri isə nəinki İslam dünyasını, hətta Antarktidanın buzlaqlarını da sovurmağa hazırdırlar. İmamlar belə gözlərini doyura bilmədilər. Rus isə ayın məkanını da özününkü bilir. Yaxşı ki, günəşə peyk uçurda bilmir. Dünyanın yarısını öz əlində zəbt edib, tək gözü də doymur. Biz belə bir məngənədə türklük qorumuşuq. Allah bizi qorusun.